son günlər gündəmdə olan Lamiyə Quliyevanın həbsxanada uşaq dünyaya gətirməsi məsələsinə penitensiar xidməti rəisi münasibət bildirib Mədəd Quliyevin ekskluziv açıqlamasını təqdim edirik. Bəzi kütləvi informasiya vasitələri məhkum Lamiyə Quliyev haqda həqiqətə uyğun olmayan şayələr yayırlar. Əslində isə penitensiar xidmətin əməkdaşları Lamiyə Quliyevanın hamiləliyindən 5 aylığında xəbər tutublar. İndi bizi maraqlandıran yeganə məqam uşağın atasının kimliyidir. Biz fikirləşdik ki, təhqiqat hamiləlik vaxtı aparılsa, gələcək ana həyəcanlana bilər. Bu məsələ ilə bağlı həkimlərlə məsləhətləşdik və qərar belə oldu ki, uşaqla bağlı problem ola bilər. Biz bir məmur kimi məhkumun qidalanmasına, səhhətinə diqqət ayırdıq. Nəhayət bu körpə dünyaya gəldi. Məhkum bildirib ki, övlad dünyaya gətirmək onun arzusu olub. Lamiyə Quliyevə ilə uşağın atasının kimliyi haqqında söhbətlər aparılıb. Lamiyəyə heç bir təzyiq olunmayıb. Hazırda daxili araşdırmalar gedir. Uşağın atasının kimliyini müəyyənləşdirmək istəyirik ki, uşağın bölməsində onun da rolu olsun. Körpənin atası müəyyən edildikdən sonra bununla bağlı hüquqi addımlar atılacaq. Mədəd Quliyev onu da qeyd edib ki, məhkumların öz yaxınları, qohumları, hətta kütləvi informasiya vasitələrinin nümayəndələri ilə görüşmək imkanı mümkündür. Sadəcə bu olayı şişirdi, populist çıxışlarla xal qazanmaq istəyən qüvvələr var. Lamiyə Quliyevanın uşağı dünyaya gətirməsinə qeyri-adi baxmaq lazım deyil.